Salam, videoma xoş gəldin. Bu videonu hazırlayanda artıq bir neçə gün keçib 24 yaşımı qeyd etməyimdən. Ona görə istəyirəm ki, 23 yaşımda öyrəndiyim 23 təcrübəmi sənlə bölüşüm. Bu il bir daha başa düşdüm ki, həyat bəzən ədalətli davranmır. Sənə nəsə verirsə, mütləq nəsə alır. Məsələn, zamanını, yaxud əsəblərini. Bu ən bəsitidir. Amma mütləq nəsə qazandırır. İtirdiklərin itki deyil bəlkə də, qazandıqlarındır. Fikirlərim dəyişə bilər, bu normaldır. Bir il əvvəl futbolu sevirdim, oyunlara gedirdim. İndi isə digər əyləncələri seçirəm. Fərqli məkanlara getmək, fərqli insanlar tanımaq çox fərqli hissiymiş. Fərqli dünyaları kəşf etmək o qədər də qorxulu deyilmiş. Yeniliklər, təcrübələr, yaşadığın anlar əşyalardan daha dəyərlidir. Əgər cibində 5 manatın qalıbsa, onu bir təcrübəyə xərclə. Sonra da hisslərini günlüyünə yaz. İnan, bu əşyalardan daha qalıcıdır. Yaz, kiməsə əsəbisənsə, kimdənsə incimisənsə, ona deyib incitmək istəmirsənsə, vərəqə ya günlüyünə yaz. Bilirsən də, o sözləri qarşındakına demiş qədər rahatlayacaqsan. Həyat paylaşanda gözəldir, amma hər şeyi insanlarla yox. Ən çox da bu yaşımda gördüm. Gözümdə böyütdüklərim əslində necə cılız imiş. Heç nə əl çatmaz deyil və heç bir xəyal da imkansız deyil. Bir şey çox istəyirsənsə qəti əl çəkmə. Əgər yolun yoxdursa, xəyal qur. Bilirsən də, orada sərbəst və azadsan. O çox sevdiyin mahnının sözlərində deyildiyi kimi. Küçükkən çox inanmışdım. Əgər çox istərsən, hər şey mümkün. İnanmaq zor deyil. İnsanlara xoş söz demək, xoş xitablar etmək, həyatım, gözəlim, gülüm deyib adını çağıranlara aycan demək canından can qoparmaz. Bu, insan münasibətlərində daha səmimi anlar yaşamana şərait yaradar. Amma insanların səni sevib sevməmələri birbaşa sənlə bağlı deyil, əmin ol. Onların səni sevməsi üçün əlindən gələnin çarəsiz qaldığı kimi, elə sevməməsi üçün də əlavə nəsə etməyə ehtiyac yoxdur. Sən sülh tərəfdarı olsan da, bəzən insanlar səni öz savaşlarına daxil edirlər və edəcəklər də. Bir insanı ilk dəfə görəndə necə hiss edirsənsə, doğrudur. Tanıdıqca dəyişmir heç kəs və insanlar həyatından çıxarkən necə görünürlərsə, bil ki, onlar elə ilk görünüşdə də belə idilər. Hisslərinə güvən, elmi sübutlarla, faktlarla qarşında nəzəriyyə isbat etsələr də, sən o fikrin doğru olduğunu hiss etmirsənsə, doğru deyil. İnan, hisslər heç zaman yanırtmır. İnsanlardan gözləntilərini azalt. Zaten gözləsən də, gözləməsən də, onlar sənin ağlında olanları heç bir zaman bilməyəcəklər. Və bir də insanlara hər şey demə, burax həyatındakı hadisələr baş versin, yol səni ünvana aparsın. Hər kəsin hər şey bilməsinə ehtiyac yoxdur. Bir bax gör, sən də onların həyatını ən azı sənin bölüşdüyün qədər bilirsənmi? Xeyir demək pis bir şey deyil və xeyir demək qarşındakını istəmədiyin mənasını vermir. Sadəcə onun təklifini istəmədiyini bildirir. Biraz yavaşla, dərindən nəfəs al. Heç yerə gecikmirsən, rahat ol, andasan. Bəzən canın heç nə etmək istəməyə bilər. Bu çox normaldır. Asta addımlamaq heç addımlamamaqdan daha yaxşıdır, əmin ol. Əsas olan yolda olmaqdır. Geç, tez və ya zaman anlayışı nisbidir. Hər şey düzgün bir zamanda baş verir. Bundan narahat olma. Özünü kiməsə sübut etmək məcburiyyətində deyilsən. Burax, yoluna yoldaş olmaq istəyən səndən gəlsin. Sənin olan sənə mütləq gələcək. Etməyi peşman olmaqdansa, et. Əmin ol, peşman olmayacaqsan. Bir şeyləri məhv etməkdən, istədiyin kimi olmamasından qorxma, sən addımını ürəklə at. Birilərindən yardım almaqdan da qorxma. Sənə edilən yaxşılığı yük kimi görmə. Burax yükünü daşımaq istəyənlər sənə kömək etsin. Hər şeyi tək başına etmək məcburiyyətində deyilsən. Və səni pis hiss etdirən insanların yanında durmaq məcburiyyətində də deyilsən. Dünyada 7 milyard, Azərbaycanda 10 milyon insan var. Daha yaxşılar mütləq çıxacaq yoluna. Həyatının mərkəzində özünsən. Çünki günün sonunda etdiklərindən, yaşadıqlarınla üz-üzə duran sən olacaqsan. Etdiyin yaxşılıqların qarşılığını da alan sənsən, özünü xəyal qırıqlığına uğratmayacaq yeganə insan da. İşini sadəcə sevdiyin üçün və inkişaf etmək istədiyin üçün vicdanla gör. Amma arada işini görərkən də görün. Öyrənmişsən artıq, insanlar gözə gördüklərinə inanırlar. Mücərrət olmağın səndən başqasına yararı yoxdur. Özünü müdafiə etməkdən çəkinmə. Bəzən haqlıykən səni haqsız çıxarmaq istəyənlər olacaq. Səssiz qalma. Sonu nə olursa olsun.
Və neçə yaşında olursansa ol, üzüntülərini gizlətmə. Pis anından qaçma. Onları doya-doya yaşa. Çünki istər yaxşı, istərsə də pis gün olsun, bütün bu günlərin bir sonu var. Anı yaşa, əylən, sev və nə olursa olsun şükür et. Sahib olduqların və hətta olmadıqların üçün.